Gəncə havalimanında Gəncə Sankt-Peterburq aviareysi ilə səyahət etmək istəyən 96 sərnişinin COVID-19 ilə əlaqəli təqdim etdiyi tibbi arayışlar saxta çıxıb. Sərnişinlərin təqdim etdiyi tibbi arayışların üzərində sənədlərin Leyla Medical Center və Oksigen Klinikasından verildiyi qeyd edilib. Məsələ ilə bağlı hər iki tibbi mərkəzlə əlaqə saxladıq. Adı çəkilən klinikalardan biri saxtakarlığı onların yox, sərnişinlərin etdiyini bildirdi. Pasiyentlər tərəfindən təəssüflə qeyd edirik ki, nəticələr saxtalaşdırır. Yəni, qeyd etdiyiniz kimi, bu pasiyentlər bizim bazada ümumiyyətlə yoxdur. Bizə heç bir halda onların müraciətləri olmayıbdır. Sadəcə onlar xüsusi proqramlar vasitəsilə özləri nəticələri saxtalaşdıraraq uçuşa həyata keçirmək istəyirlər. Bu hala görə heç bir halda məsuliyyət daşımam, çünki onlar heç bir halda bizim pasiyentimiz olmayıblar. Digər klinika isə saxtakarlıq ittihamı qarşısında sadəcə susmağı üstün tutdu. Bilirlər ki, telefonla açıqlama ümumiyyətlə verilmir, yəni lazım olan yerlərə məlumat veriləcək. Sadəcə olaraq bilirlər ki, telefonla yəni deməyə icazə yoxdur, özləri məlumat verilir. Qeyd edək ki, faktla bağlı hüquq mühafizə orqanları ciddi araşdırmalara başlayıb. Şəfəq Səmədova, Baku TV.